Ailə qurduqdan sonra övlad arzusu ilə yaşayan insanlar çoxdur. Amma bəzən elə olur ki, bu arzu valideyn olmaq istəyənlərin gözündə qalır. Bu səbəbdən dağılan ailələr olduğu kimi çıxış yolunu qəyyumluğa uşaq götürməkdə tapanlar da var. Bu proses isə o qədər də asan deyil. Qanunvericiliyə əsasən övladlığa uşaq götürmək istəyən şəxs müvafiq sənədlər toplayaraq pasport qeydiyyatında olduğu rayon icra hakimiyyətinin qəyyumluq və himayəçilik komissiyasına müraciət etməlidir. Birinci növbədə həmin uşaqların valideyn himayəsindən məhrum olmalar barədə sənədlər tələb olunur. Yəni, onun atasının, anasının vəfat etməsi və yaxud valideynlərdən birinin vəfat etməsi, o birinin uşaqları sahibsiz qoyub getməsi, qəyyum təyin olunacaq şəxsin həmin uşaqla qohumluğunu bildirən sənədlər, xasiyyətnamələr, şəxsiyyət vəsiqəsinin surəti, üzərində qəyyum təyin edəcək uşaqların özlərinin hüquqi sənədləri, şəxsiyyətini təsdiq edən sənədlər, həmin uşaqların qəyyumla birlikdə yaşamasını təsdiq edən sənədlər tələb olunur. Uşaqlara 16 yaşına çatmış uşağa, məsələn, qəyyum təyin olunur. 16 yaşında yuxarı uşaqları isə himayəçi təyin olunur. Qəyyum da qanunvericiliyə görə sağlam inkişafa, sağlam dünya görüşə, təfəkkürə, əqidə, əqli cəhətdən inkişafa malik olan bir adam olmalıdır. Uşağın övladlığa verilməsi barədə məhkəmə tərəfindən verilən qərar onun övladlığa götürülməsi üçün əsas hesab edilir. Bununla yanaşı məhkəməyə rayon icra hakimiyyətinin qəyyumluq və himayəçilik orqanı tərəfindən uşağın övladlığa verilməsi barədə rəy təqdim olunur. Məhkəmə prosesində rayon icra hakimiyyətinin qəyyumluq və himayəçilik orqanının nümayəndəsinin iştirakı vacibdir. Qəyyumluğa verilən uşaqların yaşayış tərzi, yaşaması, problemləri ilə qəyyumluq və himayəçilik komissiyası eyni zamanda da icra hakimiyyətində yaranan yetkinlik yaşlarına çatmayan uşaqlar barədə komissiya var, həmin komissiya məşğul olur. Bütün məhkəmədə uşaqlarla bağlı bütün məhkəmə prosesində qəyyumluq və himayəçilik komissiyasının üzvləri iştirak edirlər. Qəyyumluq və himayəçilik komissiyasının fəaliyyəti isə qəyyumluğa götürülən kimsəsiz uşaqların hüquqlarının qorunması ilə bağlıdır. Onların səlahiyyətləri ondan ibarətdir ki, uşaqların maraqlarını qorusunlar, onların müdafiəsini təşkil etsinlər. Ancaq qəyyumluq və himayəçilik komissiyasının səlahiyyətləri çox olduğundan müəyyən çətinliklər yaşanır. Bu rəylərin yazılması, verilməsi, məhkəmələrdə iştirak eləməsi, hər bir komissiya üzvlərinin nümayəndə kimi boşanma prosesində məhkəmələrdə iştirak eləməlidirlər. Bu zaman bu komissiyaların özlərinin işi olur, görürsən, gedə bilmirlər, çata bilmirlər. Həm də konkret qanun olsa, fəaliyyətləri barədə, qəyyumluq və himayəçilik komissiyasının konkret fəaliyyəti barədə qanun olsa, əsasnamə olsa, bu fəaliyyət göstərməsi çətinlik törətməz. Əslində, qanunvericiliyə əsasən uşağın 10 yaşı tamam olubsa, bu zaman onun kiminlə yaşamaq istəyi nəzərə alınır. Yəni, bu halda ailə yenidən məhkəməyə müraciət etmək hüququna malikdir. Bundan əlavə, belə hallarda qərar nə olursa olsun, psixoloq dəstəyi mütləqdir. Özünüzdən daha çox evladlarınızı düşünün. Əgər bu günləri biz cəmiyyətə sağlam şəxsiyyət vermək istəyiriksə, mütləq şəraitdə evladlarımız üçün sağlam mühit yaratmalıyıq, sağlam əhatə yaratmalıyıq. Zoraki gücünə həyatda heç bir şey olmur. İnsan özü istəməlidir, insanın məni istəməlidir. Valideynlər seçilmir həyatda, düzdür. Amma insan müəyyən yaş həddinə gələnə qədər mən özümü məcbur eləyə bilmərəm ki, mən kiməsə ata deyim və yaxud da kiməsə ana deyim. Hər halda bənzər hadisələr bir çox məhkəmə prosesində yaşanır. Valideynlərin verdiyi qərar əksər hallarda uşaqların gələcəyinə təsir edir və onlarda silinməz izlər qoyur. Qərarı istər rayon icra hakimiyyətinin qəyyumluq və himayəçilik şöbəsi, istərsə də məhkəmələr versin. Valideyn övladının rahatlığını və xoşbəxtliyini təmin etmək üçün əlindən gələni etməlidir.